duada deyir, Allahümmə, la təhrimni rüyətəh. O qədər qəşəyən dua. Deyir, Allah məni məhrum eləmə Peyğəmbəri görməkdən. Bu, zahiri gözlə görməyi demirik. Yəni, Peyğəmbərin həqiqətini görməkdən məhrum eləmə. Yoxsa Peyğəmbəri elə xanım Zəhran qapısını yandıranlar da görmüşdülər. Dizbədiz otururdular. Kərbəlada Ömər Sədd İmam Hüseyin ağanı görürdü də. Əgər bu görmək budursa, ki Allah mənə onu belə zahirən necə olub, saçı necə olub, qaşı necə olub, bəzən zahir pərəstdir axı. Deyir, görürsən, İmam Zaman ağa, məsələn, gözü necədir, qaşı necədir? Gözünü görsən nə olacaq? Qaşını bilsən nə olacaq? Boy buxununu görsən nə olacaq? Bunu görənlər öldürüblər imamlarını. Kərbəlada bunu görürdülər də, canlı-canlı görürdülər İmam Hüseyin ağanı. Dərd bu deyil ki, dərd budur ki, dua bunu istəyir desin ki, məni onun həqiqətini görməkdən məhrum eləmək.